Ölkəmizə bu günə qədər xaricdən idxal olunan balıq yemləri artıq bundan sonra ölkə ərazisində istehsal olunacaq. Bu proses bölgələrdə yeni yaradılan sənaye şəhərciklərində həyata keçiriləcək. İnşası başa çatmış Neftçala sənaye məhəlləsindəki sexlərdən birində artıq bu yemlərin istehsalından ötürü lazım olan avadanlıqların quraşdırılmasına başlanılıb. Burada ekstruder hissəsi yerləşəcək. Ekstruder hissəsindən sonra paketlənmə hissəsidir. Arxada gördüyünüz hissədə də bizim anbar hissəsidir. Avadanlıqlar Almanya, Hollandiya, Türkiyə və Avstriyanın tanınmış şirkətlərindən alınıb. İlli istehsal həcmi 25 min ton olacaq sexdə balıq yemləri ilə yanaşı, heyvan və cücə yemlərinin də istehsalı nəzərdə tutulub. Layihənin ümumi maliyyə dəyəri 12 milyon manat. O cümlədən biz dövlətin dəstəyindən istifadə edərək 5,9 milyon manat güzəşli kreditdə almağa nail olmuşuq. Zavodumuzda yüksək ixtisaslı mütəxəssislərlə bərabər haradasa 30 nəfərə qədər işçi çalışacaq. Mart ayının ortalarında sexdə istehsalata başlanacaq. İstehsal sexində ilkin olaraq yemlər 25 kiloqramlıq xüsusi kisələrdə qablaşdırılacaq. Tələbatdan asılı olaraq yemlərin istehsal həcmi artırıla da bilər. Aytən Sakitqızı, Vüqar Məlikov, Neftçala.